Verilişin baş sponsoru, gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'dır. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə bu bazar günündə xoş gördük hər birinizi, əziz tamaşaçılarımız. Yenə də sizə bir saat xoş dəqiqələr arzusu ilə harmoniya başladı. Verilişimizin baş sponsoru Femina Xəzəri Qaleriyasından Bakı şəhər sakinlərinə möhtəşəm yay kampaniyası. Tək şəxsiyyət vəsiqəsini təqdim etməklə 50% endirimlə istədiyiniz xəzi əldə etməklə yanaşı, həm də 30% ilkin ödəniş ödəməklə 5 ay hissələrlə faizsiz kreditlə də əldə edə bilərsiniz. Və əgər Femina'dan ekskluziv, son model, dəri məhsulları əldə etmək istəyirsinizsə, 30% endirimlə əldə edə bilərsiniz. Və xəz alan hər kəsə dəri məhsullarından xüsusi hədiyə 60% endirim. Və ad günü olan hər kəs şəxsiyyət vəsiqəsi ilə yaxınlaşaraq ad günündən 3 gün ərzində 60% endirimlə xəz və dəri məhsulu ala bilər. Femina, xəzin həzzini yaxşı. Tamaşaçılarımız, növbəti sujetimizi təqdim edirik. Şüvəlanda Woodpecker Mebel Salonundan Firqə xanım, hoş gördük. Hoş gəlmişsiniz. Sizi və bütün izləyicilərimizi salamlayırıq. İstədiyik bu həftədə sizin vasitənizlə mağazamızda olan həm yeni mebelləri, həm də ki, hər zaman tələbat görən bir neçə modelimizi çəkib izləyicilərimizə göstərək və onların da işini asanlaşdıraq. Çünki indiki dövrdə keyfiyyətli fabrik mallarını münasib qiymətə tapmaq çox çətindir. Ancaq bunu sizə Şüvəlanda yerləşən Woodpecker Mebel Salonu təşkil edir. Buyurun, mebellərimizlə tanış olaq. Bu elə mebelin yanındayıq, əziz tamaşaçılarımız. Rəngi, modeli çox zövqlüdür, termosu da çox fərqlidir. Bəli, həm keyfiyyət baxımından da çox keyfiyyətli modeldir. Belə ki, MDF-dir və maşın boyası ilə rənglənib. Ona görə istifadəsi təmizlənməyi çox rahatdır. Çarpayısının başlığında istifadə olunan parçanın da təmizlənməyi çox rahatdır. Çarpayısı bazaldır, dolabı genişdir, çox tutumlu bir dəstdir. 2 metr 40 santıdır. Və boy güzüsü öz üzərində. Bəli, öz üzərindədir. Dəstimizin termosu da çox fərqlidir. Gördüyünüz kimi üst hissəsində bəli, maraqlı bir dizayn olunub. Termo, çarpı, iki tumba və dolab cəmi 2004 manatdır. Onu da qeyd edim ki, matraslarımız həm ortopedik, həm sadə matraslarımız var. Müştərilərimiz istədiyi matrasları seçib əlavə edə bilərlər. Burada ən çox sevilən dəstdir. Bəli, mağazamızda ən çox bəyənilən dəstlərdən biridir gəldiyi gündən etibarən. Bu dəstimizi nəinki cəhizliyə, hətta evini yeniləmək istəyən müştərilərimiz də asanlıqla əldə edib evində istifadə edirlər. Gördüyünüz kimi çarpayının başlığı hissəsində qızılı işləmələrdən, dəridən qaşlardan istifadə olunub və bu isə otağımızı çox geniş göstərəcək, işıqlı göstərəcək bir xüsusiyyətdir. Dolabı 2 metr 40 santıdır, çarpayısı bazaldır və bu dəstimizin termosu da çox fərqlidir. Termoda da qızılı işləmələrdən istifadə olunub. Burada ortopedik döşəkdir. Bəli, ortopedik döşəklərimiz də var. Yəni müxtəlif qiymətlərə var. İzləyicilərimiz, müştərilərimiz hansını istəsə ondan sifariş edib əlavə edə bilər. Bu dəstimizin qiyməti 1617 manatdır və bu dəstimizin qonaq dəsti də var. O dəstimizin də qiyməti çox münasibdir, cəmi 1148 manatdır. İndi qiyməti eşidəndə bilirəm ki, tamaşaçılarımızın çox ürəyincə olacaq. Mağazamızda fabrik qiymətləridir deyəndə, yəni çox ciddi deyirdik, həqiqətən mağazamızda bütün mebellər, yataq, qonaq və digər bütün dəstlərimiz fabrik qiymətinə, yəni ən münasib qiymətə satışlardadır. Gördüyünüz bu dəstimiz mağazamıza yeni gəlib, qiyməti çox münasibdir, cəmi 900 manatdır. 900 manatın içərisinə daxildir. Gördüyünüz kimi çarpayı, 2 tumba, dolab və termo. Dolabın üzərində, termonun üzərində MDF işləmələrindən və maşın boyasından istifadə olunur. Çatdırılıb quraşdırılma hər zamanki kimi mağazamız tərəfindən pulsuzdur. Bölgələrimizdən də bizlə əlaqə saxlaya bilərsiniz. Yəni, rayonlara belə çatdırılıb quraşdırılır pulsuz. Bəli. Dəstimiz Chanel dəstimizdir. Həm yığcam, həm rəngi çox
açıq və çarpayısı bazalı olan Chanel yataq dəstimiz qiyməti cəmi 1020 manatdır. Termo, taxt, 2 tumba və dolabdan ibarətdir. Çarpayısı bazaldır və dolabın içərisində çox genişdir. Gizli siirtmələrdən və çoxlu asılqan yerlərindən ibarətdir. Yəni izləyicilərimiz bu dəstimizi alıb rahatlıqla istənilən ölçüdə olan bir otağı yerləşdirə bilərlər. Evdə rahatlıq tapdığımız ən önəmli yerlərdən biri də divandır. Yəni divan elə olmalıdır ki, həm rahat, keyfiyyətli və evimizə gözəl görünüş verməlidir. Həm də istifadə üçün yararlı. Yəni necə açılan divan olur. Bəli, yəni bu gördüyümüz divan tam elə bir divandır, bazalıdır. Hər iki tərəfi açılır və evimizə görə yer dəyişmə etmək də mümkündür. Gördüyünüz kimi çox rahat divandır. Rəngi də otağımızı işıqlı göstərəcək bir divandır. Qiyməti isə cəmi 600 manatdır. 3 mərtəbəli mebel mağazamızın hər mərtəbəsində müxtəlif çeşidli mebellərimiz var və hal-hazırda 3-cü mərtəbədə mətbəx mebellərinin qarşısındayıq. Gördüyünüz bu mətbəx mebeli 2 metr 60 santidir və bu mebel boydan boy 468 manatdır. Yəni 1 metr yox, tam 2 metr 60 santı cəmi 468 manatdır və bundan da münasib qiymətə bir mətbəx mebelimiz var. 403 manatdır, 2 metr 40 santıdır. Ödənişsiz çatdırılıb? Bəli, çatdırılıb quraşdırılma mağazamız tərəfindən tam ödənişsizdir və bütün qiymətlərimiz fabrik qiymətlərdir. Mağazamızda yataq, qonaq, mətbəx mebelləri ilə yanaşı uşaq otağı üçün dəstlərimiz, təkli çarpaylarımız, təkli dolablarımız, dəhliz üçün mebellərimiz və müxtəlif çeşiddə mağazamıza gəlmiş oturacaq stullarımız da var. Yəni izləyicilərimiz yaxınlaşıb çox asan bir yerdə yerləşir. Şuvalanda yerləşən Woodpecker mağazasına istədiyi mebeli rahatlıqla əldə edə bilər. Instagram, Facebook səhifəsi və nömrələrimizdən də hər zaman bizimlə əlaqə saxlaya bilərik. Əziz dəyərli tamaşaçılarımız, Royaldayıq yenə də və hər kəsə burdan evlərinin, süfrələrinin gözəl bəzənməyini arzu edirik və buna görə də bu sujetimizi izləsəniz tam yerinə düşər. Sonra xanım, mən də istəyirəm özümüz haqqında qısa məlumat verim. Yəni burada gördüyünüz kimi biz Avropanın, Asiyanın 40-dan çox qab istehsalçısı ilə əməkdaşlıq edirik. Ev üçün istər müxtəlif təyinatlı qab qacaqlar, yemək dəstləri, çay dəstləri, süfrə aksesuarları, dekorativ qablar, hədiyyəlik burada, yəni saymaqla bitməz özünüz gördüyünüz kimi çox şeylər var. İstər yeni ailə qurmaq istəyən xanımlar, istər evini, əşyaların yeniləmək istəyən hər bir kəs burada rahatlıqla istədiyi, hər zövqə uyğun istədiyini tapa bilər. Eləcə də hədiyyəlik burada kifayət qədər məhsul var. Verdik ki, çox gözəl bir, möhtəşəm bir kampaniya başlatmışıq. Hər il bunu edirik, amma bu dəfə daha fərqlidir. Yəni, bir ay boyunca bütün məhsullara 30%-dən 50%-ə qədər endirim nəzərdə tutulub. Bu fürsətdən yararlanma hər kəsi dəvət edirəm. Qiymətlər məhsulun üzərindədir. Yaxınlaşaq, burada bir məhsulu mən misal kimi sizə görsədim. Göstərək. Qeyd etdiyim kimi, bizdə məhsulların hər birinin üzərində qiyməti var. Burada gördüyünüz kimi, məsələn, bu yemək və çay dəstində nümunə göstərə bilərəm. Bu da Royal Galerinin ən gözəl dəstlərindəndir. Bəli, çox tələbat olunan bir dəstdir. Bəli. Yəni tək buna şamil olunmur. Ümumiyyətlə bu firmanın hər bir məhsuluna 35% indirim tətbiq. Bəli, tətbiq olunur. Gördüyünüz kimi qiymət üzərində yazılıb. Buradan 35% endirim edərək rahat şəkildə istədiyiniz qiymətdə istədiyiniz məhsulu əldə edə bilərsiniz. Hətta 50% endirim. Bəli, eləcə də, yəni istənilən məhsul seçimində, yəni endirim bütün məhsullara tətbiq olunur. Yəni müvafiq olaraq seçdiyiniz məhsula uyğun 30%-dən, yəni ən azı 30%-dən 50%-ə qədər endirim olacaq. Thank you.
bir nümunə göstərdim. Bu məhsulun üzərində gördüyünüz kimi qiyməti var. Bu məhsula tətbiq olunan endirim faizi 50%-dir. Bu məhsulda yenə gördüyünüz kimi qiymət üzərindədir. Bu məhsula tətbiq olunan endirim faizi 40%-dir. Bu cür misallar çox çəkmək olar. Hər bir firmanın özünün endirim faizi var. Yəni məhsulu seçirsiniz, ona uyğun endirim ediləcək. Mən elə gəlir ki, bu çox gözəl bir fürsətdir. Bunu dəyərləndirmək lazımdır. Bizdə heç vaxt bu, yəni bu şəkildə olmayıbdır. Biz endirimlər eləmişik, müəyyən kampaniyaları keçirmişik. Və bir ay boyunca kifayət qədər də bir sürədir bu bir ay. Maksimum şəkildə istifadə olunsa, yaxşı olar hər bir kəs üçün. Qəhrəman müəllim, sizə çox təşəkkür edirəm. Yəni, Royal Gallery-də yəni, bunu qab sevərlər, ümumiyyətlə belə möhtəşəm qablara qiymət dəyər verən insanlar bilirlər, istifadə edən insanlar bilirlər, xarici ölkələrdə çox baha qiymətədir. Tamaşaçılarımız buna bəllidirlər. Amma Royal Gallery-də onsuz da qiymətləri münasibidir və üstə gəldə 50%-ə qədər endirim, mütləq bu endirimdən yararlanın, eviniz gözəl olsun, həyatınız gözəl olsun, süfrəniz gözəl olsun. Əziz tamaşaçılarımız, növbəti sujetimizi çox sevdiyimiz və verilişimizin ən şirin bir sujetidir hal-hazırda sizə təqdim edirik. Çünki Happy Baby-dəyik və dostlarımızla bir yerdəyik. Xoş gəlmişsiniz, siz də xoş gəlmişsiniz. Ülvə xanım, xoş gördük. Nə yaxşı ki, bu gündə yenə gözəl bir məkana gətirdiniz bizi. Baxdıq, gördük, gəzdik. İndi yenə tamaşaçılara da göstərəcəyik hər bir şeyi. Hə, çocuklar da bizdə büyüdü artıq, çox şükür. Hə, Anex firmasının 2018-ci ilin modelləridir, ən son modelləridir. Hal-hazırda sizə təqdim etdiyimiz modellər. Lalə, bax, belə rəng. Çox gözəl, fasonu da çox xoşuma gəldi. Açıq bax, rəngləri bu, seviyorum, çox da gözəl. Bu rəngdə özdə həm oğlan uşağı üçün, həm qız uşağı üçün də yaraşır. Lalə, bunda xüsusi funksiyalar var. Bəli, 3 hissədən ibarət olan bir uşaq arabasıdır. Yeni doğulmuşdan 3 yaşa qədər nəzərdə tutulur. Görsənəm. Tam oturlu və tam uzanlı vəziyyətdə ola biləcək. 3 yaşına qədər də bu hissəsidir. Və paralel olaraq 3-cü hissə. Yəni ən çox amortizatoru xoşuma gəldi ki, yəni baxmayın bir kuyuya düşər çocuq hiss etməz, uyanmaz. Gözəldir bu, çox gözəl. Bunu hər iki istiqamətdə qoymaq olur. Küləyə qarşı. Amma bax, hə, çox arabaların bax belə özəlliyi yoxdur. Çevirmək olmur, bir tərəfli olur. Amma bunda nə yaxşı ki, iki tərəfə də çevirmək olur. Da hər şey qoymaq olur. Uşağınla əgər bir harasa gedirsənsə, arabanın arxa koltuğuna da sanki takılır. Uzaqdan cəlb eləyir. Yəni üçü bir arada. Həm öbür tərəfə, həm siz tərəfə, həm arabaya qoy, götür çocuğu. Çox gözəldir. Yəni keyfiyyəti də göz önündədir. Geyimləri Lalə, keyfiyyətli, rəngarəng, üstə gəl 2 yaşından yuxarı uşaqlar üçün 50% real endirimdədir və bu cür keyfiyyətli, gözəl geyimlər 2 yaşa qədər də, yəni yeni doğulmuşdan, yəni xəstəxana çıxışından, iç geyimlərindən, yəni hər bir körpə şey. Uşaq üçün nə istəyirsinizsə, mütləq Happy Baby-yə gəlin. Doğrudan çox keyfiyyətlidir, mən bax. Həm də qiymətləri də çox yaxşıdır. Bəli. Yəni fürsətdən istifadə eləsinlər, yeri də rahatdır. Gör qiymətini də deyək, Lalə. Gəl deyək. Belə tut. 43 manatdır, endirimlə. 50% 21 manat deyək ki. 21 manat şalvarı ilə bir yerdə, köynəyi, şalvardır. Şalvarı bu cür gözəl dəbli bir şalvar. Çocukların ən sevmədiyi köşə bu. Hə, valideynlərin ən sevdiyi köşə budur. Rəngi görüncə, bu modeli görüncə sevəcək. Yox, amma sevəcək də, amma çocuklar yatmayı sevmiyor ki. Amma valideynlər də ən sevdiyi köşə budur. Nurkan, bunu nəinki yatmaq üçün, bunun o qədər funksiyası var ki, Kənan müəllim izah eləsin. Bu modeli uşağınıza alsanız, yatmağı da sevəcək, oynamağı da sevəcəkdir. Elə bir modeldir ki, onu birində 10 funksiyaya bərabər bir modeldir. Onu birində SKV fabrikinin Rusiya istehsalı. Transformer bir modeldir. Yeni doğulmuşdan indi siz bizə görsət. Birinci bu formada olur. Bəli, yumru formada. Aha. Sonra uşaq böyüdükcə də beşiyin özü böyüyür. Aha. Aval vəziyyətində olur. Eyni modeldir. Bəli, eyni modeldir. İndi mən sizə bəli. Nini
Belə yapıyordum da ben çocuğuma Elif'e böyle yapıyordum. Biraz da dandini dandini dastana, Nurkan girmiş bostana. Ben böyle yapıyordum ona. Lale, bak ne güzel xəstəxana çıxdı. Çox gözəldir. Deyebilir ki, ilerdə torununa açıb, deyebilir ki, çocuk büyüyebilir bunun üstünde. Sonra torunun için açıb yenə də edə bilir bunu. Gələcəkdə bu, yəni birinci dəfədir mən belə güllü çiçəkli belə incə zərif bir, hə, çox qaşlarla filan. Yəni prinsessaları inşallah ki bunlarla çıxardarlar. Belə bir şey çox gözəl bir şey ya. Üstündə süsləməli tam qız çocuğuna yakışacaq bir xəstəxana çıxışı. Təbii ki də, təbii. Səbətləri də var. Səbətlər də tam fərqlidir yenə də. Onlar da güllü. Olması çox gözəl bir şeydir. Bax rənginə baxın yəni. Qara deyil, batıq deyil, farklı, açıq rəng. Təbii ki də. Hə, gəldik şey matras bölümünə də. Bu gördüyün matras Ülviyanın məyər kokos lifləri ilə yapılmış. Hə, çox, çox güzəl. Məsələ, baxın, şölə bir şey var. Burada onun bilgisi də var. İnkişafa qədər, 3-5 yaşa qədər mütləq düz yerdə, yaxşı bir yerdə yatmalıdırlar ki, onurğasına da sabah təsir eləməsin. Burada uşaqlar üçün A-dan Z-yə hər bir şey var. Yəni, elə bir şeylər var ki, göstərə bilmirik vaxt məhdudiyyətliyindən. Amma bir gəlin başvurun. Əslində, bəyənməmək olmazdı. Doğrudan da, yəni, bir çox uşaq mağazalarında olmuşuq özümüzdə alış-veriş eləyəndə uşaqlar üçün. Amma burada çeşid çoxdur. Hamısı da keyfiyyətlidir, rəngarəngdir. Hər bir rəngdə tapmaq olar. Tabii çox gözəldir. Təhlükəsiz, sağlıqlı və rahat olması üçün çocukların büyümələrini istiyorsa mutlaka Happy Baby'ə müraciət etsinlər. Gəlsinlər. Həm elemanları da güzel, gülər yüzlüdür. Qarşılıyor çeşitlər. Yəni başqa mağazaya gidiyorsunuz, yoxdur diyor. Amma başqa alternativ verin. Burada öyledir ki, yoxdur. Yəni alternativlər veriyorlar ki, ona bunu yetmirsə buna. Hə, tabii ki də. Seçim çoxdur. Var. Gəlin, mütləq gəlin. Happy Baby. Bütün çocuklar sağlam olsun. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz vasitədir. Balzam mənim ixtiram əsasında hazırlanmışdır. Saç dibində olan qaşınmanı götürür, sızanaqların, səpqilərin qarşısını alır, həmçinin də yeni tüklərin əmələ gəlməsində çox mühüm rolu vardır. Balzam uyğunluq və gigiyenik sertifikat əsasında hazırlanmışdır. Nərgiz balzamı ilə saç tökülməyə son. Works the nights by the water. She's gone astray so far. Əziz tamaşaçılarımız, növbəti sujetimizi çox dəyərli, xalq təbabətinin siması Məlahət xanım Qəhrəmanovanın Nərgiz klinikasından təqdim edirik və hər verilişimizdə deyirik, burada geniş bir kosmetoloji şöbə var və hal-hazırda Günel xanımın yanındayıq, Günel xanımın kosmetoloji otağındayıq. Günel xanım, ötən verilişlərimizdə xanımlarımıza çox möhtəşəm prosedurlar təqdim etdi, sizə təşəkkür edirəm və növbəti, bax, əsl mövsümə uyğun prosedurları istəyirik ki, tamaşaçılarımıza təqdim edəsiniz. Bəli, sizləri və tanışçıları salamlayıram. Bugün biz karbon pilinq proseduru həyata keçirdəcəyik. Pilinq dediyimizdə bir çoxlarımız kimyəvi pilinqi nəzərdə alırıq. Kimyəvi pilinq ancaq payız aylarında və qış aylarında həyata keçirilir. Amma bugün biz seçdiyimiz karbon pilinq proseduru ilin bütün fəsillərində həyata keçirtmək mümkündür. Heç bir qızartı və yan etkisi olmur. Və xanımlarımız bilirlər ki, pilinqlər hər zaman xanımlara lazımlı bir prosedurdur. Dəri cavanlaşır, gözəlləşir və əgər Nərgiz klinikasında belə gözəl, ən son müasir bir pilinq aparatı varsa, karbon pilinq aparatı varsa, doğrudan da bu prosedur etdirməyə dəyər və Günel xanıma müraciət etməyə dəyər. Günel xan, başlayaq. Bəli, başlayaq. Biz istifadə etdiyimiz karbon aparatı digər aparatlarından daha da fərqlidir və daha da güclüdür.
tamaşaçılarımız gördüyünüz kimi prosedur gedir və xanım çox rahat vəziyyətdədir. Necə gedir prosedur xanım? Ağrı varmı? Ümumiyyətlə, necə bir prosedurdur? Yaxşıdır, heç bir ağrısı yoxdur. İkinci prosedurada gəlirəm. Effekti yaxşıdır. Karbopilik proseduru tamamilə fərqli bir aparat vasitəsilə bizdə həyata keçirilir. Yəni tam orijinal aparat. Bəli, tam orijinal bir aparatdır. Hər bir pasiyentə üz dərisinə uyğun olan dərəcədə proseduru tətbiq edirik, bəli. Və istifadə etdiyimiz krem karbon pilingə aid olan krem tamamilə orijinaldır. Karbon piling proseduru üz dərisində olan akneləri və sızanaqları müalicə edir. Günel xanım, fərqli bir maska təqdim edirsiniz hal-hazırda. Tamaşaçılarımıza da göstərək. Bu qızıl maskadır deyəsən. Bəli, bəli. Fərqli. Bəli, fərqli qızıl maskadır. Yarım saatın ərzində üz dərisində qalacaq. Dəri tipinə uyğun seçmişik bu maskanı. Biz bütün maskaları xarici dövlətlərdən gətizdiririk. Ona görə də bizdə tamamilə fərqli olur. Yəni, xüsusi sifarişlə gəlinən maskalardır. Əziz xanımlarımız və bəylər, siz Nərgiz klinikasında bu kosmetoloji otaqda tək karbon peeling deyə gəlməyəcəksiniz. Burada karbon peelingdən sonra belə möhtəşəm bir kompleks şəkildə tam gözəlləşəcəksiniz, dəriniz rahatlaşacaq. Qoyduğumuz qızıl maska yarım saatin ərzində üz dərisində qalacaq. Ondan sonra misya ledi maska aparatı tətbiq edib qoyacaq üz dərisinə. Bu aparat vasitəsilə karbon peeling prosedurdan əlavə tatuların silinməsi proseduru həyata keçirilir. Hal-hazırda yay fəslidir. Bir çox xanımlarımız və bəylərimiz vaxtıykən elətdirdiyi tatulardan peşman olublar və onlardan azad olmaq istəyirlər. Bizdə bütün tatuların rənginə uyğun olaraq tatuların silinməsi həyata keçirilir. Həm xanımlarımızda, həm bəylərimizdə. Maksimum 5 prosedur arası xoşa gəlməz tatulardan tamamilə azad olurlar. Və ən özəlliyi odur ki, əziz tamaşaçılarımız, siz bütün bu prosedurları dəyərlimiz Məlahət xanıma təşəkkür edirəm ki, hər zaman klinikasında bu stabilliyi qoruyub saxlayır. Bütün bu prosedurları çox münasib qiymətə həyata keçirəcəksiniz. Bunun üçün də Nərgiz klinikasına, bu kosmetoloji otağa məhz Günel xanım müraciət edə bilərsiniz. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Feminanın baş sponsorluğu ilə qısa bir aradan sonra verilişimiz daha da maraqlı sujetləri ilə davam edəcək. Adam, yavaş, bütün bu hadisələrlə qarşılaşmaq istəmirsinizsə, Azərbaycanda ən ucuz yük daşıma xidməti Bakıda və ölkənin bütün regionlarında geniş xidmət spektri ilə sizin ixtiyarınızdadır. Yük taksisi, yük maşını və fəhlə xidməti, evlərin və ofislərin köçürülməsi, cehiz köçürülməsi, təmir üçün materialların mənzillərə daşınması, pianino və rayalların daşınması, mebellərin peşəkar ustalar tərəfindən sökülüb yığılması, qablaşdırılması və digər xidmətlər. Etibar edilən yüklərə görə şirkət 100% cavabdehlik daşıyır. Bundan əlavə, şirkətin peşəkar xadimələri tərəfindən evlərin, ofislərin təmizlənməsi xidmətindən də istifadə edə bilərsiniz. Azərbaycanda ən ucuz yük daşıma xidməti. Telefonlar 050-489-12-53, 055-805-67-21. Azərbaycanda ən ucuz yük daşıma xidməti. Verilişimizin baş sponsoru Femina Xəzəri Qaleriyasından Bakı şəhər sakinlərinə möhtəşəm yay kampaniyası. Tək şəxsiyyət vəsiqəsini təqdim etməklə, 50% endirimlə istədiyiniz xəzi əldə etməklə yanaşı, həm də 30% ilkin ödəniş ödəməklə 5 ay hissələrlə faizsiz kreditlə də əldə edə bilərsiniz. Və əgər Feminadan ekskluziv, son model, dəri məhsulları əldə etmək istəyirsinizsə, 30% endirimlə əldə edə bilərsiniz.
və xəz alan hər kəsə dəri məhsullarından xüsusi hədiyə 60% endirim. Və ad günü olan hər kəs şəxsiyyət vəsiqəsi ilə yaxınlaşaraq ad günündən 3 gün ərzində 60% endirimlə xəz və dəri məhsulu ala bilər. Femina, xəzin həzzini yaxşı. Sujetimizi bizim əziz dəyişilməz məkanımız X Lady-dən və X Men-dən təqdim edirik və burada sevimli cütlüyümüz var. Necəsiz? Biz də gəldik. Gəldik ki, sizi çəkək, tamaşaçılarımız görsünlər ki, necə bir seçimlər edəcəksiniz. Yaxşıyam, Lalə. Sən necəsən? Sağ olun. Biz Nurkana bir giyim seçirdik, yaxaladınız bizi. Səhərdən heç nə bəyəndirə bilmirəm. Onu giyinir, bunu soyunur, onu giyinir. Biraz zövqü elədi ki, amma burada var, yəni seçim çoxdur, sadəcə hər zaman efirdə ilk dəfə də deyirəm, qiyimlərini mən seçirəm. Burada da deyir ki, burada da deyir ki, seç, bax hansını, deyirəm, yəni yaxşıdır, yaxşıdır bu. Doğrudan, elə bir rənglərdir ki, əsl mövsümün rəngidir, ürək açıcı, hətta idman ayaqqabısı da tam uyğun, son model, rahat ayaqqabıdır, futbolka çox maraqlıdır, bax. Üstündə hə, güldü, çiçəkli nəsə bir detal verilib, maraqlıdır. Lalə, bu arada yəqin sən də X-Lady-dən geyinmişsən. Mən də hə, bunu giyindim. İndi orada bir-iki dənə giyimlər də var, onları da dəyişdirib giyinəcəm. Amma bir fikir verdin, əziz tamaşaçılar. İki xanım birləşdik, Nurkana imkan vermədik, tamaşaçılarla salamlaşdı. Ki, siz də xoş gəldiniz, güzəl yakaladınız. Biz də X-Men, yəni erkək bölümündəyiz, çox güzəl var. Hər şey, çeşidlər bol. X-Baby də var hətta. X-Baby də var. Bəli. Yəni, bura artıq bir ailəvi ticarət mərkəzidir. Nə gözəl, nə gözəl işləm, maşallah. Mən sizdən xahiş eləyirəm. Elə seçdiyiniz paltarları gəlin, geyinək bizim tamaşaçılarımıza baxsınlar. Göstərək, hə, baxsınlar. Birazdan. Gəl alın qollarıma, belə sevən bu dünyada, qaçırma aşıqmaz başına. Hər dəfə hər verilişimizdə X Lady-dən ətriyyat şöbəsini təqdim edirik. İndi isə X Men-dən olan ətirləri təqdim edirik və burada hədiyəlik, baxın, necə bir qablaşdırılmada qeyri-adi gözəl seçimlər var. Mən bugün məhz xanımlara demək istəyirəm ki, baxın nə gözəl. Gəlib ətir hədiyə ala bilər sizə. Çox gözəl, özü mən bayaqdan iylərinə baxıram, hiss olunur ki, qalıcı iylərdir. Yəni gözəl fərqli-fərqli iylər var burada. Baxın, bunu da çox bəyəndim mən. Hə, qeyri-adidir. Evet, muhtəşəm bir şeydir bu. Yəni tam hədiyəlik. Hədiyəlik. Hə, yəni adam var ki, kullanmıyor, gözəl hədiyələr seviyor, alıyor böyle kenara koyuyor böyle. Bunu da yanına koyuyor, diyor ki, bunu Nurkan verdi bana. Ömür sonuna kadar saklıyor bana. Güzel bir şeydir bu. X-Men'in Esprivato bölümü var, parfüm bölümü. Yani buraya gelip erkekler sırf kendi için güzel bir kokulardan alabilirler. Səni çox sevdi bir zamanlar. Əziz tamaşaçılarımız, Lalə, Nurkan, dalaşmayın. Deyirəm ki, Allah sizi mehriban eləsin. Hər zaman balalarınızın ən xoş günlərini görəsiniz. Doğrudan da tamaşaçılar hal-hazırda sizə baxanda bilirəm ki, zövq alırlar ki, bizim səhnəmizdə belə gözəl cütlük var, gözəl ailə var, nümunəvi ailə var. Yəni, mən şəxsən sizinlə fəxr edirəm, qürur duyuram, nə yaxşı ki, belə dostlarım var. Çox sağ olun, biz də sevinirik ki, doğrudan da, yəni, sizin hər bir uğurunuzda
bəlkə tamaşaçılar da bilmir, siz də ailə olaraq bax bu verilişlə, bu qədər uğur qazanmaqla biz də çox sevinirik ki, siz bax belə hər zaman tamaşaçıları sevindirirsiniz. Mənim də həyat yoldaşım, biz sinif yoldaşı olmuşuq, sonra həyat yoldaşı, sonra da iş yoldaşı. Allah bütün ailələri xoşbəxt eləsin və toya, ad gününə, nişana və yaxud da ki, hər hansı bir xanım və yaxud bəy gözəl görmək istəyirsə, buyursun gəlsin. Bax, Nurkan bəy də geyindi, yenə tam uyğun. Lailə, bu paltar çox yaraşdı sənə. Çox, Nurkan necədir, bəyəndin? Güzəl, güzəl olmuş, bəyəz. Həm də çox rahatdır, belə kətan, belə maraqlı teksturası var, parçası çox qəşəyindir. Çox bəyəndim. Məndən bir sirri deyim də, Nurkan, əziz tamaşaçılarımız, qara qabaq bəylərdəndir. Məsələn, bu geyimin altdan olan geyim biraz açıq-saçıq olduğuna görə biz məcburən bax bu güpür belə bluzu üstdən ayrıca seçdik. Bağlı olsa o qədər yaxşıdır, amma yəni X-Ready-də bağlı paltarlar var. Xanımlar üstə bilər, bizim xanımların çoxsu yəni açıq-saçıq giyməyi xoşlamır. Ona görə də mütləq X-Ready-yə üst tutsun. Əziz tamaşaçılarımız, yeganə bir ünvan Neftçilər metrosunun çıxışında yerləşir. Hər birinizi burada gözləyirik. Əziz və dəyərli tamaşaçılarımız, növbəti sujetimizi sağlamlıq sujeti və gözəllik sujeti deyərdim. Çünki hal-hazırda bizim əzizimiz, sevimli diyetoloqumuz Ləman xanımın yanındayam. Ləman xanım, xoş gördük sizi və bugün Samir müəllim də qonağımız. Bildiyimə görə Samir müəllim 30 kilo artıq çəkisindən azad olub, amma bunların hamısını Ləman xanım və Samir müəllimin dilindən eşitsək, məncə tamaşaçılar üçün daha maraqlı olar. Evliya xanım çox gözəl qeyd elədi ki, sağlamlıq və gözəllik, sağlam və gözəl olmaq üçün təbii ki, sağlam qidalanmalıyıq. Gözəl görünmək üçün siz ilk növbədə stresdən uzaq olmalısınız, sağlam qidalanmalısınız. Çünki biz nə qədər sağlam olarıqsa, bizim daxili orqanlarımız nə qədər sağlam olarsa, bir o qədər gözəl olarıq, hormonlarımızın fəaliyyəti normal olar. Çox təəssüflər olsun ki, insanlar özlərinə nəzarət etmirlər. Ümumiyyətlə, xanımlarımız vardır ki, mən nəyə görə birinci xanımları deyirəm? Çünki uzun müddət yığdıqları çəkidən tez bir zamanda azad olmaq istəyirlər. Bunun üçün müxtəlif yollar arayırlar və qeyri-sağlam, qeyri-profesional insanlara üst tuturlar. Arıqlamaq üçün müxtəlif zəhərli dərmanlar, zəhərli kokteyllər, zəhərli çaylardan istifadə edirsiniz. Sosial şəbəkədə çox təəssüflər olsun ki, artıq mən deyədim ki, bu kiçik bir mafiya şəklində onlar fəaliyyət göstərdirlər. Qeyri-profesional, heç bir tibbi bacarığı, tibbi savad olmayan şəxslərdir ki, insanlara zəhərli kokteyllərini, zəhərli çaylarını reklam edirlər. Aldanmayın bunlar. Bugün sizi çox hörmət etdiyim, dəyər verdiyim pasientlərimdən biri Samirlə tanış etmək istəyirəm. Samir ilk dəfə müraciət edəndə Rəya xanım o qədər inamsız baxışlarla baxırdı. Mən istəyərdim ki, insanlar özləri Samirin fikirlərini dinləsinlər. Mən Ləman xanımın yanına sırf görünüş üçün gəlməmişdim. İlk öncə onu qeyd edeyim ki, artıq çəkidən əziyyət çəkdiyimə görə orqanizmimdə başqa fəsadlar yaranmışdı. Birinci dəfə Ləman xanımın yanına gəldə həqiqətən inamsız gəlmişdim. Nəyə görə? Ona görə ki, ondan əvvəl bir neçə il idi ki, bel ağrılarımla əziyyət çəkirdim və həmin ağrılara görə də müxtəlif həkimlərə getmişdim və küllü miqdarda vəsait və vaxt sərf eləməyimə baxmayaraq heç bir nəticəsi olmamışdı. Amma ki, hər bir həkim də mənə artıq çəkinin fəsadı olduğunu bildirirdi. Ləman xanımın yanına da gələndə biraz inamsız oldum ki, yəqin növbəti həkimin qəbuluna düşüb və yenə də hər şey öz əvvəlki qaydasına düşəcək. Bir müddət məşğul olduqdan sonra artıq əvvəlkindən daha çox və az bir zamanda çəki itirməyə başladım və həqiqətən bir neçə kilodan sonra bel ağrılarım tamamilə getdi. Bel ağrılarımın getməyi ilə artıq insanda ümid yaranır və davam elədim, çəkimi atmağa davam elədim. Hal-hazırda 30 kilodan artıq çəki atmışam. Həqiqətən də ki, görünüşümdən əlavə bel ağrılarım, ayaq ağrılarım hamısı demək olar ki, heç birindən əziyyət çəkmirəm. Buna görə bizim hörmətli Ləman xanıma təşəkkür edirəm. Çox sağ olsun. Həqiqətən də bir çox həkimin bacarmadığını Ləman xanım bacardı və hal-hazırda mən ağrısız və sağlam həyat sürürəm. Təşəkkür edirəm.
Bəzən mənə sual ünvanlayırlar ki, Ləman xanım, biz neçə müddətə çəkimi sata bilərik? Hər bir orqanizm individualdır, hər bir insan fərqli olaraq fərizə bəli, yəni ki, reaksiya göstərir. Məsələn, Samir 2 aya 30 kg çəki atıb. Və Samir hətta bütün menyuda ət məhsulları var idi, kərə yağı da var idi menyuda, hətta şirniyyat belə olurdu menyuda. Nəzərə çatdırım ki, Samir ac qalmadan sağlam qidalanaraq 2 aya 30 kg çəkidən azad oldu məhz Ləman Süleymanovanın sayəsində. Çalışın, sağlam şəkildə arıqlayın. Ləman Süleymanova ilə arıqlayın. Aç qalmadan, normal qidalanaraq, sevdiyiniz bütün nemətlər, kərə yağnatmış şirniyyata qədər menyuda olacaq. Siz heç də əziyyət çəkməyəcəksiniz. Övladları artıq çəkdən əziyyət çəkən analar, övladlarınızı sağlam qidalandırın ki, artıq həkimə müraciət etməyəsiniz. Həkimə müraciət edərkən, çünki uşağınızda əgər artıq çəki varsa, bu onun gələcək həyatına təsir edəcək, hormonların mübadiləsinə təsir edəcək, sağlam mütəxəssisə müraciət edin. Buyurun, övladlarınızı, əgər artıq çəkdən əziyyət çəkən övladınız varsa, buyurub müraciət edə bilərsiniz. Mən istəyirəm sizi. Bugün mənim çox sevimli bir pasientim, balaca, gözəl, mənim Ayanım. Zalzadə Ayan artıq bir aydır ki, mənə müraciət ediblər və bir ay artıq bizim 7 kg nəticəmiz var. Biz hələ davam edirik. Ayan, amma bugün sizlə rus dilində danışacaq. Моя прекрасная Ayan, я хочу, чтобы ты поделилась своей радостью со своими сверстниками. Я рада, что я пришла сюда к Ляноре ханым. Она мне помогает в диете. Я похудела. 7 килограммов. Еще продолжаешь? Да. Я продолжаю худеть дальше. Мен çox şadam ki, Ləman xanımın yanına gəlmişik. Çox böyük irəliləyiş var. Ac qalmırıq tamamilə. Olur belə bir hallar ki, axşam yeməyini yemək istəmir. Maşallah, çox dəyişiklik var. 7 kilo atmışıq artıq. Davam edirik. Məqsəd qoymuşuq və onu da əldən ailə edəcək, inşallah. Çox sağ olun, Ləman xanım, sizə çox razıyıq olduqca da. Ləman Süleymanova ilə qətiyyən ac qalmırsınız. Menyuda bütün yeməklər var. Ülviyyə xanım, bəzən mənə sual ünvanlayırlar ki, Ləman xanım, bizim pəhrizimiz çoxmu çətin olacaq? Əzizlərim, heç narahat olmayın. Adi ev yeməkləri ilə arıqlayacaqsınız. Hətta, Ülviyyə xanım, mənim xüsusi qrupam vardır ki, orada insanlar öz zövqünə uyğun hətta qida seçim edirlər və onların pəhriz menyusu tərtib olunarkən zövqə uyğun bütün yeməklər olur. Sağlam arıqlama sonradan sizin o çəkinizin geri qaytarmaması üçündür. Siz elə arıqlayacaqsınız ki, çəkiniz əslə geri qayıtmayacaq və uzun illər çəkinizi qoruyub saxlayacaqsınız. Mənim çox sevdiyim bir pasientim var. Yəni, hər biriniz Aynurla qiyabi də olsa tanışsınız. Aynur xanım ilk dəvə müraciət edəndə Ülviyyə xanım o qədər gözü yaşlıydı ki, o heç inanmırdı ki, arıqlaya bilən. Aynur mənə dedi, Ləman xanım, mən çox istəyirəm arıqlamaq, amma bu mümkün deyil. Hətta Aynur mənə müraciət etmədən öncə onun valideyni, anası müraciət etmişdi ki, evdən bayra çıxmır. Onun üçün şərait yaratdıq, Aynur gəldi. O qədər gözü yaşlıydı ki, Ləman xanım, mən həyatımı yəni, sizə həvalə edirəm, çünki mən arıqlamaq şansım yoxdur. Aynur xanım ilk dəfə müraciət edəndə 125 kg idi. Aynur hal-hazırda, əzizlərim, 58 kg-dır. Aynur özündən çox razıdır, sevinir. Əvvəllər mən 120 kilo idim. Çox belə ümitsiz və kədərli idim. Çox dərmanlardan, kokteyllərdən istifadə edirdim. Amma əks təsirin göstəriblər, kökəlmə gedirdi. Nə yaxşı ki, mənə Ləman xanımı tövsiyə elədilər. Mən Ləman xanımı üz tutanda 120 kilo idim. Ləman xanım mənə çox belə müsbət enerji verdi. Dedi ki, səni 120 kilodan mən 65 kiloya salacam. Amma çox belə inanmadım mən. 120 kilo çox az çəki deyil.
Vaxt keçdikcə özümdə böyük bir dəyişikliklər hiss elədim. Hər 15 gündən bir tərəziyə çıxanda özümü tanımırdım. Çəkik get-gedə azalırdı. Əziz xanımlar, heç də ümidinizi itirməyin. Əgər Ləman xanım varsa, öz sehirli çubuğu ilə sizi istədiyiniz çəkiyə salacaq. Əsas məqsədim Azərbaycanda piyələnmə adlanan xəstəliyə qalib gələrək vətənimin hər bir nümayəndəsini gözəl, sağlam, incə görməkdir. Xanımlar, bəylər, heç də çəkinməyin. Özünə aynada baxanda köks ötürən, gözü yaşaran xanımlar, bəylər, artıq sizin Ləman Süleymanova var, sizin xoşbəxtlik pəriniz var. Mən öz sehirli pəhrizlərimlə tez bir zamanda sizi istədiyiniz şəkiyə gətirib çıxaracağım və artıq isti fəsil gəlir Ülvəyə xanım. Hər kəs əlbisəsini artıq üst geyimlərini çıxarır və artıq çəkiniz varsa, Ləman Süleymanova var, heç narahat olmayın. Tez bir zamanda fəslə uyğun, gözəl əlbisələr geyinib özünüzə fəxr edəcəksiniz. Tamaşaçılarımız, evləriniz hər zaman işıqlı, nurlu olsun. Fərviz müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun, Ülvə xanım. Hər zaman, Fərviz müəllim, evlərə işıq, nur verəsiz Elorçu çırağın bu möhtəşəm işıqları ilə. Çox sağ olun, Allah sizdən də razı olsun. Mən bütün tamaşaçılarımızı salamlayıram. Sizi də mağazamıza görməyə həmişə kimi çox şadıq. Hal-hazırda biz VIP salonumuzdayıq. Biz müştərilərimizi istəyirdik ki, VIP-də olan modellərimizdən söhbət açaq. Bu modeldən söhbət açmaq istəyərdim. Fine Art firmasıdır. Amerikanın şirkətidir. Miami-də yerləşir zavodları. Mən sizə əminliklə söyləyə bilərəm ki, Azərbaycanda heç bir mağaza bu şirkətlə əməkdaşlıq eləmir. Çünki biz bunlarla rəsmi distribüçürük. Fikir verirsiniz, çox sadə modeldir. Metalı da kovunu, kovqadan istifadə olunub, kovqadı. Xrustallarını, yəni billurunu fikir verirsiniz. Yəni qeyri-adi bir daşları var, həm iri daşları var və çox az şəkildədir bunun daşları. Və lüstranın, yəni çılçırağın mərkəz hissəsində də belə-belə iri həcimli, böyük bir yəni billuru var. Yəni təmizliyini də fikir verirsiniz, müştərilərimiz də baxa bilər. Ondan əlavə, eynilə bu modellərin stol üstü üçün, masa üstü üçün olanları da var burada. Çox maraqlıdır, çox gözəl görsənir. Və bu şirkətin bir üstün cəhəti var ki, yəni müştərilərimiz gəlib baxıb görə bilərlər ki, ola bilər hal-hazırda əlimizdə olan modellərin rəng çalarları xoşlarına gəlməsin. Ona görə bu şirkətin bizdə bütün məhsulları var. Fikir verirsiniz, həmən çılçıraqların metallarının rəngidir. İstənilən ölçüdə müştəri bizim mağazada əyləşib, çay içə-içə çılçırağın metalının rəngini seçə bilər. Və ondan əlavə, bəli, istəsə ki, məsəl üçün, billuru şəffaf olmasın, tamamilə ürəyi istəyən, yəni evinin interiyerinə uyğun, aboylarına uyğun, mebelinə uyğun bir şəkildə, bir tərzdə olsun deyə və istənilən bu billurdan seçib, həmən metalla o lüstranı özü sifariş verə bilər. Bizdə bəli bu şirkətin məhsullarının kataloqları da var. İstənilən ölçüləri var. Fikir verirsiniz, həcimli, yəni nəhəng lüstralardır. İri evlər üçün, yəni villalar üçün bu modellər nəzərdə tutulub. Yəni biz bütün müştərilərimizi nəzərə alırıq. Bunlar üçün ən azı bir 3.50-4 metr hündürlüyündə yəni tavan lazımdır ki, bu çılçıraqlar həmən tavanda, həmən mənzildə çox möhtəşəm görsənsin. Ondan əlavə, həmən bu VIP salonumuzda çox gözəl spotlarımız mövcuddur. Çin istehsalı da var. Ondan əlavə Belçikanın Belgiya firmasının, məsələn, Arximed firması var. Bəli, yəni çox gözəl, çox maraqlı modellərdir. Fikir verirsiniz, istənilən çılçırağın rənginə uyğun həmən formada, həmən rəngdə naxışlarla, işləmələrlə biri-birindən gözəl spotlarımız burada mövcuddur. Gəldik 3-cü mərtəbəyə. Əziz tamaşaçılarımız, hər mərtəbədə o qədər çeşidlər var ki, doğrudan da hamısı da bir-birindən gözəldir. Çox düzgün vurğuladığınız, Ülvə xanım, biz bu mərtəbədə, 3-cü mərtəbədə
bu güşədə çəkiliş eləməmişik indiyə qədər. İstərdik ki, yəni müştərilərimizə bu güşədəki modellərdən söhbət açaq. Başlayaq elə bu gözəl, möhtəşəm belə iri lüstradan. Fikir verirsiniz, bağ evləri üçün, yəni dövlət idarələri üçün, ondan əlavə iri villalar üçün, haradasa bir 5-6 metrə hündürlük olan mənzillər üçün çox gözəl modeldir. Pilləkan arasında da asıla bilər, 2 mərtəbənin arası boşluğu olan zonadan da asıla bilər. Çox möhtəşəm görsənir. 42 şamdan ibarətdir, təmiz bürüncdəndir və fikir verirsinizmi? Təbii mərmərdir. Təbii mərməri mən müştərilərimizə də söyləyim ki, onun təbii mərmər olub olmamağını ondan bilə bilərlər ki, təbii mərmər həmişə soyuq olur. Hə, ona görə bu təbii mərmərdir, yəni yoxlaya da bilərlər. Yəni bu onyx deyil, adi daş deyil. Hal-hazırda yəni bizim mağazada endirimlər davam eləyir. Yəni biz elə-belə bu köhnə qiyməti üstündə saxlamırıq. Fikir verirsiniz Ülviyə xanım, 1250 manat olub bu çılçıraq. 6 şamdan ibarətdir, təmiz bürünclü mərmər ləbəklərləndir. Hal-hazırda düşüb 475 manata. Ondan əlavə çatdırılma, quraşdırılma bizim şirkətin hesabınadır. Hər verişimizdə söyləyirik. Yəni pulsuzdur. Bizim şirkətin hesabınadır. Özləri gətirəcəklər, asacaqlar, təhvil verəcəklər. Yeni kampaniyanız var ki, hər ev Elorla işıqlansın və bu möhtəşəm kampaniyanı tamaşaçılara açıqlayaq. Çox özgün vurğuladınız. Bizim hal-hazırda Elor şirkətlər qrupunda biz kreditlərə başlamışıq, müştərilərimizi nəzərə almışıq. Məhsul müştəri nə seçibsə, məhsulun ümumi dəyəri nə qədərdirsə, onun ilkin ödəniş 25% ilkin ödəniş olunur. Qalan 75% müştərinin özündən asılıdır. 3 aylıq da götürə bilər kredit, 6 aylıq da, 9 aylıq da və yaxud 12 aylıq da. Və qalan 75% ayda üstünə cüzi bir faiz gəlməklə, yəni ay bayı müştərimizin həm borcu silinəcək, bəli, həm də faizi silinəcək. Həm də evi işıqlanacaq. Həm də evi işıqlanacaq, bəli. Gəlsinlər, baxsınlar, seçsinlər. Müştəri öz cibinə uyğun seçimini eləyir. Şirkət tərəfindən çatdırılma, quraşdırılma da pulsuzdur. Verilişimizin baş sponsoru Femina Xəzəri Qalereyasından Bakı şəhər sakinlərinə möhtəşəm yay kampaniyası. Tək şəxsiyyət vəsiqəsini təqdim etməklə 50% endirimlə istədiyiniz xəzi əldə etməklə yanaşı, həm də 30% ilkin ödəniş ödəməklə 5 ay hissələrlə faizsiz kreditlə də əldə edə bilərsiniz. Və əgər Femina'dan ekskluziv, son model, dəri məhsulları əldə etmək istəyirsinizsə, 30% endirimlə əldə edə bilərsiniz. Və xəz alan hər kəsə dəri məhsullarından xüsusi hədiyə 60% endirim. Və ad günü olan hər kəs şəxsiyyət vəsiqəsi ilə yaxınlaşaraq ad günündən 3 gün ərzində 60% endirimlə xəz və dəri məhsulu ala bilər. Femina, xəzin həzzini yaxşı. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə bugünlük bizdən bu qədər. Gələn bazar yenə bizi gözləyin. Təkrarımızı isə ikinci gün gecə izləyə biləcəksiniz. Və əgər verilişinizə yenidən baxmaq istəyirsinizsə, onda Harmonia Xəzər TV YouTube səhifəsinə daxil olub, abunə olub bizi oradan da izləyə bilərsiniz. Və sonda saç düzümə və makyajıma görə dəyərli stilistim Həcər Mehriyə təşəkkür edirəm. Hələlik.